Salam dostlar, qardaşlar və bacılar. Bu günləri biz Zabat qəsəbəsindəyik. İstixana kombinat deyilən məkandayıq. İdman klubumuza yaxın bir ərazidir. Çoxlu həm tələbələrin, həm ümumiyyətlə cəmaatın çoxu şikayətlərin və problemi nəzərə alaraq biz bu vaxtda gördüyünüz bu ərazini, qamışlıq deyilən ərazini çəkməyə qərar gəldik. Oranı ictimailəşdirməyə qərar gəldim. Və indi onu yaxından çəkəcəyik. Ətrafı göstərəcəyik. Biz gələ yaxınlaşaq yavaş-yavaş. Yəni gördüyünüz bu ərazi bir tikinti də var. Yəni o tikinti ümumiyyətlə nə üçün tikilib, mən niyə yanlış qalıb, o bilinmir ümumiyyətlə. Yəni ona gəl kimsə bilirsə, bu videonu kommentlər altında mütləq şərh edin. Şərhinizi yazın və deyin ki, bu o vaxtları bu, nə çünki? Çünki mən bilmirəm, 3 ildir mən bu idman klubumuz burada fəaliyyət göstərir və 3 ildir mən bu qamışlıq burada görürəm. Yəni bu qamışlıq belə deyilənlərə görə hələ bir, məndən bir qabaq da bir 3-4 il burada var aşağısı. Amma dəqiq rəqəmini bilmirəm. Yaxınlaşaq və yaxınlaşaq. Ətraf mühit zizibil içindədir, gördüyünüz kimi. Hələ yaxınlaşsaq, hələ bu gördüyünüz hələ bir balaca bir hissədir. Yəni, indi ətrafı oradan çəkəcəyik, həm sağından, həm sola boşu, fıralıb hər tərəfə çəkəcəyik. Ona görəsiz ki, bu necə bir böyük miqyaslı bir problemdir. Əsasən bu sol tərəfi çəkəcəyik, çünki ən böyük problem elə bu sol tərəfində qamışlığın, oranı göstərəcəyik. Qabaqdan yay mövsümü gəlir, yay mövsümündə necə burdan qurbağa səsindən, ağırca qanaddan bir də ki, üfunətdən durmaq olmayacaq. Yəni, bu başda xəstəlik var bu zona. Bax, bizi birlikdə, bax, bizi birlikdə. Gördüyünüz kimi zizibil, bina da yanıcı qalıb, bilinmir nə tikmək istəyirlər burada. Çatdıra bilirsən? Səs tam düşür. Ha? Səs tam düşür. Haa, səs düşür, narahat olma. Burada qabaqlar biraz zibilli idi aslında, çox zibilli, biraz buraya gəzdirdilər, cəmaat dəqiqə özü əl gəzdirib, amma bura qabaqlar yadımdadır ki, çox zibilli idi. Şimdi baxın, qamışlıq tündürüyü nə buydu. Yəni, kəndində deyək bu istixana kombinatı mərkəzi sayılır bura. Baxın, görün ki, bura nə gündədir, bu nədir? Siz buna nə ad verə bilərsiniz? Şərhinizi yazın, kommentlərinizi yazın. Yəni, bundan necə mübarizə apara bilərik biz? Yəni, dövlət qurumlara buna baxmalıdır axı. Neçə illərdir bu, burada bu problem var. Bunu heç kim araşdırmır, bunu heç kim maraqlanmır. İndi bilməm, şikayət olub, olunmuyur lazım qurumlara, amma çox güman ki, o olsa da belə, yəni fikir verən olmayıb. İndi bizim məqsədimiz odur ki, bunu ictimailəşdirək, göstərək ki, yəni bu biabırçılıq aradan götürülsün. Bu xəstəlikdir başlığına elə. Hələ bura yağış yağanda, yağış yağanda bura bataqlıq olur əmən başlı. Burada keçmək olmuyor. Ama zil, zibil. Bilmirsən nədir? Turba axır, kanalizasiyadır, bilmir nədir? Burada kanal gedir nədirsə, nə kanalısı? Buna bak. Gidirə bak, sağ ol. Olur.
salam öküb. Bu qamışlıq neçə vaxtı var burada? Neçə ili olar? 20 il. Sakin dediyinə görə bu qamışlıq haradasa bir 20 ildir burada var. Yəni 20 ildir cəmaat buna əziyyət çəkir. Heç bir dövlət qurumu buna baxmır, nəzarət eləmir. Yəni bunu aradan götürmür. Yəni gördüyünüz kimi vəziyyət bu gündədir. Hər yer zibil, kanal axır, xəstəlik yayılır. Bax gördüyünüz kimi. Bravo. Yəni bu elə bilərsiniz bir qıraq bir yerdir. Bir ətrafı bilsək istəyirsən. Bir ətrafı bilsək. Yəni bura yaşayış yeridir gördüyünüz kimi. Yəni burada cəmaat yaşayır. Bura qəsəbənin mərkəzidir deyim olar ki. Yəni bura elə bir qıraq bir yer deyil deyəm ki. Yəni harasa bir başqa bir qıraq bir yerdir ki, burada qamışlıq var. Bura ətraf evlərdir, bura bağçadır. İndi çəkəcəm hamısını göstərəcəm sizə. Bura kafedir, yəni evlərdir, cəmaat yaşayır, bağçalar, məktəbdir o tərəf. Yəni bura yaşayış məntəqəsidir. Mənə başda bu ortadakı nədir bilinmir hələ. Kimsə belə oturacaq. Pauza versən, yox çəkirsən? Çəkirəm, sən verim. Yox, yox, pauza verim, lazım deyil. Burada xüsusi təyinatı qüvvələr, belə deyək, hazırlıq keçə bilər hətta məncə. Yəni, belə bir yerdə. Yəni, bu o qədər bir çətin keçirilməz bir zonadır ki, yəni, onun ofisinin nə var, nə yox, bilmiyəm. Burada qabaqlar yadımdadır ki, buranın hamısı zibil idi. Nə üçün biraz yaxın cəmaat biraz əl gəzdirib. Ona görə də indi biraz düzəlir buralar. Hal-hazırda yəni ki, bu vəziyyət o bu gündədir. Bu da bağçadır, gördüz olaraq bağçadır. Bakın bura. Hələ bağçanın ərazisi də yaman gündədir ki, ona da çəkilmir. Yəni əsas, havalı bataqlıqdır. O nə suları da ora yığılır, mən bilmirəm. Yəni çirkən sular da hamısı. Hamısı xəstəlikdir. Keçək. Elə nəyə görə baxsan elə çəkəcək. Çünki bu elə bir eyni buna oxşar bir belə deyək. Kartina belə deyək. Burada da mövcuddur. İndi görəsən. Yəni, bu baxsan ərazisidir. Bu yəni qəsəbənin baxçasıdır. Yəni, bu da gördüyünüz evlərdir. Yəni, gördüyünüz kimi bura heç də bir qıraq bir yer deyil. Yəni bura qəsəbənin mərkəzidir. Yəni buyurun bax. Buna baxdı. Burada uşaqlar, yəni balaca uşaqlar gəlir. Burada necə özünüz baxın da görməyin tay. Yəni şərhsiz belə deyim. Öz şərhlərinizi yazın, yəni fikirlərinizi bildirin kommentlərdə. Paylaşın, bacarınızı paylaşın bu videonu. Zabatlar paylaşsın ki, çünki bunu ictimailəşdirmək lazımdır. Yəni belə olmamalıdır. Bir nə qədər bu zizi bir içində olar. Baxdı. Burada ora kimi bu yanı uca formalaşmış qamışlıqdırsa, bu gələcək yanı formalaşan bir qamışlıq olacaq bu zona. Çünki baxılmır, biçilmir, başlı-başla buraxılır. İndi belə eləyək, pauzaya, tələsmə pauzaya verəcəyik, gitəcəyik o birisi zonanı çəkməyə, o tərəfdən çəkəcəyik və o qamışlıq o tərəfində göstərəcəyik sizə. Pauzaya ver. Bax, gördüyünüz indi bayaq keçdiyimiz ərazidir. İndi burdan gələcəyik, o tərəfdən çəkəcəyik qamışlıq. İndi ətrafı görəsən, burada nə var deyəm. Yəni, bura gördük ki, kafelərdir, yəni, yaşayış məntəqəsi. Yəni, bura əməl başlı istixanlı kamerətin mərkəzidir. Yəni, belə bir yerdir. Lələyə, yəni, qıraq bir yer sayılmır. Yəni, orada 38 növrə avtobusun dayanacağıdır, yəni, kanisi deyil. Gördüyünüz kimi, son dayanacağıdır. O tərəfdə məktəbdir, yaşayış binalarda gördüyünüz kimi. Kaliyaranın mənbəyi. Yəni, qəsəbənin mərkəzi. Buyur. Qəsəbənin mərkəzidir. Bu binanın üstünü çəkəcəyik, bu dərzilək ətrafını çəkəcəyik. Yəni, təsvir edəm.
Mən deyirəm, bu var. 3 ildir bu var. Yəni 3 ildir buranı görürəm. Yəni budur. Keçək içəri çəkək yoxsa qalsın da göz görsən də siz gizli bir lan. Yəni daha sıxıb sağ tərəfi deyir. Bax buyurun. Ya. Bu nədir? Yəni bu gözəl bir mənzərədir. Az qala gedib ki, bir cavatın evin içinə. Yəni cavat yaxşı. Orada bir yoldur deyin. Orada biraz təmizliklər ki, yəni yavrusu olmasın. Yəni gördüyünüz kimi baxın. Bax burada nə varsa sörgü hörülür. Yəni divar var. Nəsə burada tikmək fikri kimdə olublar deyəsən bir də başa düşürəm mən. Yəni tikilib burada da çox cümlə girişi olubdur. Yəni görürsünüz burada. Hələ buna bax. Hələ buna bax, bir yabırçılıq. Yəni, burada giriş olub yaqın ki. Nəsə burada qurmaq istəyirmişlər. Kim bilirsə, şərhdə komentlərdə yazın, paylaşın, yəni dostu tag eləyin. Bu məsələni biraz da ictimailəşdirək. Hər yerə göstərək. Qurumlar bunu görsün. Adiyyəti qurumlar bunu görsün ki, buna bir tədbir görsünlər. Gedək o tərəfə bir baxaq. Ha, gördüyünüz kimi bax, bu evlərdir, yəni bu kafedir, əməli başlı yaşayış yerdir bura, yəni bura bir qıraq bir məkan deyil. Baxın, izlədim, kimsə də burada biraz abandıq işlər görmək istəyir. Ağac əkib ki, bir yenə buranın bir mənzərəsini yox eləsin. Baxın, ağaclar əkilir, yəni yenə də bu nəsə burada bir işlər görsün. Ola bilsin, bəlkə də burada park salmaq istəyirmişlər vaxtı ilə. Yəni, bilmirəm, yəni, mən bunu açıq edəyim, bilmirəm. Yəni, burada bina da var. Ha, park nədə, buradan park var. Yəni, ola bilsin ki, burada bir neçə, belə deyək ki, qəsəbənin ortasında bir park salınması. Xırda bir parkda olsun, cəmat oturub, belə deyək ki, dincəlmək üçün bir yer olsun, biset qalıb filan, fason bir şey. Yəni, yəni, divar hörülüb burada. Yəni, divar niyə hörülüb? Sən boş-boşuna böyle divar hörülməz ki. Bu balaca bir yerdə nədirsə hörülüb burada, yarımçı qalıb. İndi bilinmir. Yəni, amma mən bilmirəm. Gedək biz qabağa da çəkək. Yaxşı deyəmirəm. Elə bu qalmışdır. Yerdən gələndən var. Bir də deyir elə Quran sakin deyək ki, 20 ildir burada qalmışdıq var. Hamısı zəyizli bil. Burada təzə pöhrəliyən qamışlardır, gördüyünüz kimi. Yəni, bura, ora uca qoca qamışlardır, yəni uca qalxıb uca özü yerini tutub. Bu da təzə, gördüyünüz kimi, pöhrəliyən qamışlardır, yavaş-yavaş yerini alır. Yəni, bura olacaq cungli, meşə. Yəni, gördüyünüz kimi, zavrat istixana zonasında, istixana kombinat zonasında olacaq keçilməz bir cungli, yəni burada xüsusi təyinatlar, belə deyək, hazırlıq keçə biləcək rahat. Bax, görürüz, nə var? Burada, yəni insanın xəstəlik tutmağı, mən çox açıq da deyim sizə, birinci növbədə bu çəkilişin səbəbi də oldu ki, şikayətlər gəldi mənə ki, burada yəni çoxlar xəstələnir, daimi uşaqlar xəstə gəlir burada. Kimi soruşsan, tələbələrim çoxu burada xəstədir. 2 günə bir xəstələnirlər, burada yaşayanlar hamısı, bu zonada, ətrafda yaxında yaşayanlar. Çox tez xəstələnir, yayda da tüm boyu çox xəstələnir. Səbəb də ki, buranı göstərək ki, yəni biz qamışlıq yaxınında yaşayırıq və oradan ki, hava, virus, antisanitariya, sensibillik, yəni bu xəstəlik yayır burada. Yəni buna bax. Mən bilmərəm, buranı indi fikirləşirlər ki, kiməsə satsınlar, bura kimsə yaşın torpaq asma evtisinmi, o öz eləyər bunu, başa düşün, yəni bu qurumlar hara bax. Yəni bu ümumiyyəsə bu ərazi, bu ərazi hansı dövlət qurumuna baxırsa, indi o yəqin ki, məni görür hal-hazırda. Yəni zəhmət olmasa bir zəhmət çəksin, gəlsin bir buranı təmizlətsin, buranı düzəltsin eləsin. Buranı yəni nəyin ki, misal üçün buranı insan qüvvəsinə həll eləmək olardı.
yığışıb sakinlər buranı təmizləyə bilər misal üçün deyək də. Belə bir birlik yaradıb buranı düzəltmək olar. Amma burada tək bununla bitmir. İş olar ki, bura uje bir növəsində 60 qamışlıqdır, bataqlıqdır. Burada yəni düzəldir 1000 dənə heyvan var, əşərat var. Yəni hələ burada ilan çıxsa mən heç təəccüblənmərəm. Yəni burada hər şey mövcud ola bilər. Ona görə bura qoşa adi insanlar girməyə qorxuludur. Nəyə ki, buranı təmizləmək. Plus buranı tramboska eləmək lazımdır. Bura bir asfalt çəkilməlidir, bura düzəlməlidir. Bura yəni bura texnika işləməlidir. Yəni bura adi sakinlərin əlində gücündə olan bir şey deyil. Yəni bura dövlət qurumları yaxınlaşıb buranın işini həll etməlidir. Ümumiyyətlə götürəndə bu ərazi çox da böyük ərazi də deyil ki, yəni deyək ki, 2 kilometrlər bir ərazi deyək ki, buranı düzəltmək mümkün olmaz. Yəni, bu ərazini məncə rahatlıqla xırda bir məbləğə dövlət qurumları həll eləyə bilər. Yəni bu qədər də cəmaatə əziyyət verməz. Yəni böyük bir ərazi deyil. Məncə bura 2 dənə buldozer və falan beş məkan texnika töksən, buranı həll etmək olar. Yəni məncə bizim dövlətdə də bunun üçün də vəsait də var, güc də var. Yəni hər bir şey var. Yəni buyurun baxın, bura şərh eləmək dəyməz. Yəni bu budur. Yəni bu neçə 3 metr qamış, 3 metr qamış, ağacdır bu. Yəni bu qamış deyil, bu ağacdır. Yəni bunun biraz qolu qanadı olsa bura vaxt heç o tərəf görsənməz. Yəni bax, budur. Yəni neçə vaxtdır mən açığı deyim, bunu çəkmək istəyirdim. Yəni Tayujet belə deyir, üstündəki pela. Ona görə də qərara gəldim ki, bu günə gəlim çəkeyim. Bunu ictimailəşdirim. Çünki bu belə olmaz. Belə getməyəcək. Bax, orada nəsə hoppanır ora bura. Bilmirəm, sürünür orada və yaxından. Yəni fikirləyirəm, bilmirəm, ilandır, nədirsə orada sürünür. Yəni, biraz uzaqlaşaq. Yəni, ola bilər ki, nəsə orada bir həşəratlar var. Yəni, bu başdan ayağa problemdir. Bunu çoxdan ictimailəşdirmək istəyirdim kimi. Bugün gəldim ki, yəni, cəmaatın şikayəti, cəmaatın bunun narazılığı. Yəni, dəfələrlə bunun haqqında bir müzakirələ gedir. Yəni, tələbələr danışır bunun haqqında, adi sakinlər danışır, böyüklər, kiçik, hamı bunun haqqında danışır. Və mən də qərar gəldim ki, bunun haqqında nəhayət ki, bir ictimailəşdirim, bir göstərim. Yəni, bir paylaşaq, yəni, əziz abratlar, sabut sakinləri, buna bir yana qalmayın. Bunu paylaşın, Facebook səhifələr, sosial şəbəkələrdə hər yerdə paylaşın ki, bunu hamı görsün. Yəni, bunu ictimailəşdirək ki, buna da bir tədbir görülsün. Yəni, gəlsin lazımi qurumlarına baxsın, bunu aradan göstərsin bu qalmışları. Yəni, bu belə həm estetik cəhətdən belə deyək. Yəni, bu ən son dərisiz estetik cəhətdən, yəni, biz görsənir. Ən birinci növbədə bu antisanitariyadır, xəstəlikdir. Yəni, burada insanlar normal yaşaya bilməz. Yəni, biz belə deyək, normal sivil bir dünyada yaşayırıq, sivil bir ölkədə yaşayırıq. Yəni, bizim belə bir qamışlığın, o mərkəzdə bir qamışlığın olmaq heç bir normal bir deyil. Məncə belədir. Bax, çəkilir var. Yəni, burada gördüyünüz kimi çəkilirsə görsənir hamısı. İndi burada zabatda yaşamayanlar bilmir. Bura əməlli başlı yaşayış yeridir. Yəni, qəsəbənin mərkəzidir bura. Burada o tərəfə də evlər var, o tərəfə də evlər var. Hələ o tərəfə də evlər var. Yəni, bura heç bir qıraq bir yer sayılmır. Yəni, bura bir qıraq yer olsaydı, yenə dediyim kimi. Qıraq bir yer olsaydı, bəlkə də mən bunu ictimailəşdirməzdim. Çünki qıraq yer həmişə biraz indi yaxşı baxımlı olmur. Amma bura mərkəzdir, bura göz qabağıdır. Bunu hər gün biz görürük. İndi bura hələ, belə deyək, hələ hava indi istiləşib, hələ çox hiss olunmur. Mən hələ bunun haqqında bir dənə reportaj edəcəm. Əgər bu ona kimi bu yox olmasa, yayda məhsə buranın göz qızmar istidə, burada səsdən, mıq-mıqdan, ağca qanatdan bizə bir çəkişi gücünü aparacaq. Yəni, mən qərar gəlir ki, birinci bu fəsildə çəkim, yəni bunu göstərdim. Əgər bu yox olmasa, mən bir dəfə də bunu çəkirəm, bir dəfə də ictimailəşdirəcəyim. Lazım qurmaq, lazım olsa məktub da yazacaq. Sadəcə, hamımız birləşəyin, zabatlılar, sabut sakinləri, paylaşın. Yəni, bunu daha çox adam görsün, daha çox insanlar görsün. Yəni, bir yana qalmayın, şəhərdə, kommentlərdə yazın, öz fikirlərinizi bildirin. Başqa hərə bir yerlər varsa, gəlim oralara çəkim, ictimailəşdirək, biz yəni, zabatımızı təmizləyə, yaxşı bir versə çıxardaq. Stop. Bax. Yəni, güz birlikdədir, belə deyək. Güz birlikdədir. Ona görə də birləşin, tələb eləyəyim, buranı təmizləsinlər.
buranı yaxşılaşsınlar. Yəni biz heç nə artıq əsik bir şey istəmirik. Sadəcə istəyirik ki, belə deyək, bizim övladlarımız, bizim özümüz yaxşı, təmiz bir yerdə yaşasın. Yəni belə bir antisanitariya ilə üzə gəlməsin. Yəni bura məktəbdir gördüyünüz kimi. Burada uşaqlar dərs keçir o tərəfdə. Ən pisi də ki, bura bağçadır. Kiçik uşaqlar burada yəni tərbiyə alır. Yəni belə bir yerdə belə bir antisanitariya bir yer. Bax budur. Deməli, saxlayım. Videomuzu belə bitireyim. İzlədiniz, gördünüz hər şeyi. İndi sizdən bir şey qalır ki, bunu paylaşın, bacarınız qədər sosial şəbəkədə paylaşın. Hər bir yerə, harada bacardınız, paylaşın, dostu tanışayı, linkləri yollayın ki, bunu hamı görsün, bunu birləşəyin, buranı biz səsimizi bir qoyağın, buranı düzəltdirəyin. Yəni, bunun dövləti qurumların borcudur bunu düzəltməyə. Ona ki, bu ərazi dövlətin ərazisidir, bizim xalqımızın ərazisidir. Bura yəni, kimisə, belə deyək, evin ərazisi deyək, deyək ki, bu, biz kimsə evinə girmişik. Bu bizim xalqın dövlətin ərazisidir. Buna dövlət qurumları baxmalıdır. Hansı ki, biz səsini seçirik. Gəlsinlər, buyursunlar, baxsınlar. Budur. İzlədiyinizə görə çox sağ olun. İnşallah, güc birlikdədir. Biz bunu bacararıq.